Lənkəranda qətil törətməkdə təqsirli bilinən 1995-ci il təvəllüdlü Heydər Əlilinin cinayət işi üzrə kassasiya şikayətinə baxılıb. Ali məhkəmənin hakimi Əli Seyfəliyevin sədrliyi ilə keçirilən iclasda qərar elan edilib. Qərara görə onun şikayəti təmin edilməyib. Lənkəran rayonu Aşağı Nüvədi qəsəbə sakininin 1997-ci il təvəllüdlü Şadman Balayev Heydər Əlilinin bacısına WhatsApp-dan tanışlıq məzmunlu SMS mətni göndərib. Heydər Əlili bundan bacısının əri vasitəsilə xəbər tutub, o qisas almaq niyyəti ilə Şadman Balayevə öldürmək qərarına gəlib. Bu məqsədlə 29 yanvar 2019-cu il tarixində saat 9-radialarında bacısının ərindən Şadman Balayevin Bakı şəhərinə getmək üçün Lənkəran şəhərində Ləvəngi dairəsi adlanan ərazidə yerləşən avtovağzalda olduğunu öyrənib. Evdən bıçaq götürən Heydər Əlili niyyətini bacısının ərindən gizlədib və avtovağzala gəlib. O, Şadman Balayevin avtovağzalın girişində dayandığını görüb. Heydər Əlili Şadman Balayevə tərəf qaçıb. Bunu görən Şadman Balayev qaçmaq istəyib. Heydər Əlili Şadman Balayevi Xan Lənkəran restoranına qədər təqib gib edib və orada qarşısını kəsərək təpixləyib. Sonra Şadman Balayevə bir neçə bıçaq xəsarəti yetirib. Şadman Balayev aldığı xəsarətlərdən hadisə yerində ölüb. İstintaq orqanı tərəfindən Heydər Əlilinin barəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Heydər Əlilə 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Hökümdən narazı qalan zərərçəkmişin hüquqi varisi atası Nail Balayev apellyasiya şikayəti verib. O qeyd edib ki, oğlunu qətlə yetirməyə Heydər Əlinin bacısının əri Ramin Abdullayev təhrik edib. Hüquqi varis Ramin Abdullayev məsuliyyətdən kənarda qaldığını, onun da məsuliyyətə cəlb olunmasını, Heydər Əlinin isə cəzasının ağırlaşdırılmasını istəyib. Şikayət araşdırılması üçün Şirvan Apellyasiya Məhkəməsinə göndərilib. Pakim Elşad Əliyevin sədrliyi ilə baş tutan prosesdə apellyasiya şikayətinin dəlilləri araşdırılıb, sonda qərar elan edilib. Mərhum Şadman Balayevin hüquqi varisi tərəfindən verilən şikayət təmin olunmub.